Türkiyədəki hakülü korrupsiya və rüşvət əməliyyatının istintaqında sensasiyon gəlişmə var. Habertürk.com-un məlumatına görə gün boyu davam edən prokurorluq sorğusunun sonunda ilk həbs tələbi Daxili İşlər Naziri Müammər Gülərin oğlu Barış Gülər, İqtisadiyyat Naziri Zəfər Çağlayanın oğlu Salih Kaan Çağlayan, Halk Bankın baş direktoru Süleyman Aslan və iş adamları Rıza Zərrabın da aralarında olduğu 14 şübhəli üçün istənilib. Bundan başqa Ətraf Mühit və Şəhər Salma Naziri Erdoğan Bayraktarın oğlu Abdullah Oğuz Bayraktar Fatih Bələdiyyə Başqanı Mustafa Dəmirin də aralarında olduğu 36 şübhəli həbs tələbi ilə məhkəməyə sövq edilib. Beləcə məhkəməyə sövq edilənlərin sayı 50-yə yüksəlmiş olub. Qaçaqçılıq, kirli sərmayə yuma və rüşvət günahlandırılmasından prokuror Cəlal Qara tərəfindən sorğulanan şübhəlilər həbs tələbi ilə növbətçi 25-ci sülh cəza məhkəməsinə sövq edilib. Adı çəkilənlərin həbs edilməsinə 4 prokuror da imza atıb. Lakin prokurorluq sorğularının ardından 7 şübhəli sərbəst buraxılıb. Xatırladaq ki, onlar 17 dekabr tarixindən etibarən korrupsiya və rüşvət ittihamları ilə saxlanılmışdı. Saxlanılanların bir qismi, o cümlədən də 3-cü nazirin, Erdoğan Bayraktarın oğlu Abdullah Oğuz Bayraktar sərbəst buraxılıb. Onda bildirək ki, ölkənin başnaziri Rəcəb Tayyip Erdoğan sözgedən əməliyyatla bağlı önəmli açıqlamalar verib. O bildirib ki, Ədalət və İnkişaf Partiyası hökumətinin məsələyə olan reaksiyası korrupsiya və rüşvətlə mücadilə edildiyinə görə yox, dövlətin içində dövlət yaradaraq hökuməti də bu tələnin içinə düşürmək istəyir. Xarici qüvvələrin dövlət içərisindəki kuklalardır. Bu cür oyunlar hər zaman pozulub, bu dəfə də pozulacaq. Rəcəb Tayyip Erdoğan xarici ölkə səfirlərini hədələyən bəyanatlar da verib. Başnazir Samsundakı çıxışında bildirib ki, son günlər bəzi səfirlər təxribatçı proseslərdə iştirak edirlər. Mən onlara səslənirəm. İşinizi görün. Əgər səlahiyyət dairənizdən kənara çıxsanız, bu, hökumətlərimizin səlahiyyət sahəsində olan bir yerə qədər gedər. Biz sizi ölkəmizə saxlamağa məcbur deyilik. Əgər sizin ölkələrinizdə də bizim səfirlərimiz belə oyunların içərisinə girirsə, bizə xəbər verin. Sizin göndərməyinizə ehtiyac yoxdur. Özümüz geri çağırarıq. Könül Rasimqızı, Vizyon TV.